2023-cü ilin 7 oktyabrında başlayan Həmas-İsrail münaqişəsi dünya siyasətinin başlıca mövzularından birinə çevrilib. Minlərlə insanın həlak olduğu silahlı qarşıdurma məsələyə humanitar yanaşmanı zərur eləyir. Çoxsaylı ölkələr, beynəlxalq təşkilatlar atəşkəs və girovların dəyişdirilməsi ilə bağlı çağırışlar etsə də bu baş tutmayıb. Səbəb isə Amerika Birləşmiş Ştatlarının atəşkəslə bağlı qətnamə layihələrinə veto qoymasıdır. Yəni Birləşmiş Ştatlar Qəzza ilə bağlı həm humanitar çağırışlar eləyir, həm də prosesin müsbət həllinə bilavasitə əngəl törədir. Dolayısıyla riyakar siyasətini bir daha nümayiş etdirir. Özünü dünyada demokratiyanın, insan hüquqlarının, söz mətbuat azadlığının carçısı kimi təqdim edən və dünyaya sırayan bir dövlət məhz bax belə ciddi məqamlarda insan hüquq və azadlıqlarını görmür, söz mətbuat azadlığını görmür, xalqların məhv edilməsinə yönələn siyasətləri dəstəkləməklə özlərinin həm ikircili siyasətlərini həyata keçirirlər, həm də bu siyasətlərin arxasında müəyyən iqtisadi və digər maraqlarının reallaşmasını həyata keçirdirlər. Azərbaycan işğala məruz qaldığı dövrdə münaqişənin həlli ilə məşğul olan ATƏT-in Minsk qrupunun həmsədir ölkələrindən biri də Amerika Birləşmiş Ştatları idi. Lakin bu ölkə sadəcə saxta bəyanatlar verməklə kifayətləndi. Konkret addımlar atmadı. Üstəlik Birləşmiş Ştatların diktəsi ilə hərəkət edən Ukraynanın qan gölünə çevrilən Yaxın Şərqin aqibəti də göz önündədir. Bu ikiyüzlü siyasət İsrail-Fələstin münasibətlərinin də normallaşmasına mane olur. Birincisi o anlama gəlir ki, Amerika Birləşmiş Ştatları üçün insan amili əsas amil sayılmır. Çünki bilirsiniz ki, artıq ölü və yaralıların sayı Fələstin tərəfdən 100 minə aşıb. Yəni qısa müddət ərzində bu qədər insanın tələf edilməsi, məhv edilməsi, əgər həqiqətən də Amerika Birləşmiş Ştatlarını narahat etmirsə, Amerika Birləşmiş Ştatları ümumiyyətlə beynəlxalq hüquq və onun tərkib hissəsi olan humanitar hüquqdan danışmalı deyil. Ona görə də İsrail istədiklərini əldə etməyənə qədər Amerika Birləşmiş Ştatları İsrail əleyhinə istənilən qətnamiyə veto qoymağa davam edəcək və bu da Amerika Birləşmiş Ştatlarının əsl simasını ortaya qoyur. Təbii ki, baş verənlər Amerika Birləşmiş Ştatlarının həm də beynəlxalq hüquqa hörmətsizliyidir. Elə bunun nəticəsidir ki, dünyanın müxtəlif bölgələrində baş verən ixtişaşlar müharibələrin və dövlət çevrilişlərinin arxasından da məhz rəsmi Vaşinqton çıxır.